Прошу вас, добрый день. Rusiya prezidenti Vladimir Putin hökumətin bugünkü iclasını Ukrayna ordusunun Kursk istiqamətində Rusiya sərhədini keçmək cəhdinə münasibət bildirməklə başlayıb. Bugünkü iclası Kursk vilayətindəki hadisələrlə başlayırıq. Bildiyiniz kimi, Kiyev rejimi daha bir böyük miqyaslı fitnəkarlığa yol verib. Onlar müxtəlif silahlarla, o cümlədən raketlərlə mülki binaları, yaşayış evlərini, təcili yardım maşınlarını atəşə tutmaqda davam edirlər. Bu iclasdan dərhal sonra mən güc strukturlarının, Müdafiə Nazirliyi, Baş Qərargah və Federal Təhlükəsizlik Xidmətinin sərhəd bölməsinin rəhbərləri ilə görüşəcəm. Biz Kursk vilayətində baş verənlərlə bağlı həmkarların məruzəsini dinləyəcəyik. Rusiya Müdafiə Nazirliyi Kursk vilayətindəki son vəziyyətlə bağlı bəyanat yayıb. Nazirlik iddia edir ki, ötən gecə Rusiya hərbiçiləri sərhədçilərlə birlikdə Kursk vilayətinin Rusiya-Ukrayna sərhədinə birbaşa bitişi ərazilərdə Ukrayna silahlı qüvvələrinin silahlı birləşmələrini məhv etməyə davam ediblər. Həmçinin bildirilir ki, Ukrayna silahlı qüvvələrinin Rusiya ərazisinin dərinliklərinə qədər irəliləməsinə imkan verilməyib, hava raket və artilleriya zərbələri endirilib. Nazirlik iddia edir ki, Ukrayna silahlı qüvvələri Kursk vilayətində 50 ədəd zirehli texnika, o cümlədən 7 tank, 8 zirehli transportyor, 3 piyada döyüş maşını, 2 Buk M1 hava hücumundan müdafiə sistemini itirib. Ukrayna hərbiçilərinin şəxsi heyət arasında da ağır itkilərin olduğu iddia edilir. Kursk vilayəti qubernatorunun vəzifəsini icra edən Aleksey Simirnov hazırda bölgədə vəziyyətin nəzarət altında olduğunu bildirib. Xavər Əliyeva, Zümrüd Hüseynova, Ayşən Cümşüdova, ASTV Xəbər.